Rusiya prezidenti Vladimir Putin Azərbaycan prezidenti İlham Əliyevə yeni il münasibəti ilə təbrik edib. Bu barədə Kremlin saytı məlumat yayıb. Təbrik telegramında Putin qeyd edib ki, ötən il Rusiya ilə Azərbaycan arasında müttəfiqlik münasibətləri çox uğurla inkişaf edib və liderlərin müntəzəm görüşləri müxtəlif sahələrdə qarşılıqlı faydalı razılaşmaların əldə olunmasına töhfə verib. Həm iki tərəfli gündəliyinin aktual məsələləri üzrə, həm də Cənubi Qafqazda və Xəzər regionunda sülh və təhlükəsizliyin möhkəmləndirilməsi məqsədilə səmərəli bir işin davam etdiriləcəyinə ümid ifadə olunub deyə məlumatda bildirilib.